Halal pul. Bir kişinin oğlu o qədər tənbəl idi ki, dünyada tayı tapılmazdı. Artıq böyüyüb yekə oğlan olmuşdu. Heç bir iş görmək istəmirdi. İndiyə kimi bir qəpik də pul qazanmamışdı. Nə qədər ki atasının qollarında qüvvət, dizlərində taqət vardı, oğlunu yedizdirirdi. Ata qocalıb əl ayaqdan düşəndə arvadını çağırdı və dedi: "Bütün var dövlətimi başqasına verəcəm. Oğluma isə heç nə qoymayacam. O tənbəldir, heç nəyə yaramır. Özü qazana bilməyən oğul ata malının da qədrini bilməz." Bu sözlər anaya çox ağır gəldi. O oğlunun tərəfini saxladı. Niyə qazana bilmir ki? Lazım olsa qazanar. Əri isə yenə öz fikrindən dönmədi. "Bacarırsa qoy qazansın. Heç olmasa bir qızıl gətirsə, bütün var dövlətimi ona verərəm." "Yaxşı," deyə arvadı razılaşdı. Ana oğlunun yanına gedib ona bir qızıl verdi və başa saldı. Gündüz bir yerdə vaxtını keçir, axşam isə evə qayıdıb qızılı atana ver. Ona de ki, bunu öz zəhmətinlə qazanmısan. Oğlu belə də elədi. Bütün günü veyillənib axşam evə qayıtdı. Qızılı atasına verib şikayətləndi: "Bu qızıldan ötürü bütün gün əziyyət çəkmişəm." Atası pulu alıb sobaya atdı. Oğul mat-məttəl qızının dalınca baxdı, amma yerindən tərpənmədi. Ata dedi: "Bunu sən qazanmamısan, oğul." Oğul çiynini çəkib inci yalda atasından aralandı. Ertəsi gün ana yenə də oğluna bir qızıl verib dedi: "Get dağlarda, dərələrdə gəz. Axşam üstü isə o qədər qaç ki, bərk tərliyəsən. Sonra atanın yanına get. Ona de ki, bu qızılı alın tərindən qazanmısan." Oğlu bu cür də hərəkət elədi. O axşam üstü yorğun arğın, qantar içində atasının yanına gəldi. "Görürsən, ata, qantar içindəyəm. Bu qızılı qazanmaq üçün dəridən qabıqdan çıxmışam," dedi. Atası pulu alıb yenə sobaya atdı. "Məni aldada bilməzsən, oğul. Bu pulu sən qazanmamsan." Oğul yenə də heç nə deməyib otaqdan çıxdı. Anası başa düşdü ki, işlər pisdir, dedi: "Yox, oğul, biz onu aldada bilmərik. İndi başqa çarə yoxdur. Gərək qızılı özün qazanasan. Ged işlə, gündə heç olmasa 2 qəpik qazan, gətir atana ver. O sənə inanar." Oğlu anasının sözünə qulaq astı. Gedib bir həftə işlədi. Biraz pul qazanıb atasına gətirdi. Atası həmin pulları da götürüb sobaya atdı. "Yox, oğlum, bunları da sən qazanmamısan." Oğlu buna dözə bilmədi. Sobaya tərəf atıldı. Əllərini alovun içinə soxub pulları sobadan çıxartdı və həyəcanla dedi: "Ata, sən neynirsən? Bu pulları qazanmaq üçün bir həftə zəhmət çəkmişəm. Hələ də belim ağrıyır. Sənsə onları odda yandırırsan." Bu vaxt atası dedi: "Bax, indi inandım ki, pulları sən öz zəhmətinlə qazanmısan."